gecədə iki bədən incəldən qarışım. Bəli, düz eşitdiniz. Bir gecəyə qarnınızda olan şişkinlik, köp, qaz, ödəm tamamilə gedəcək. Qarnınız dümdüz olacaq. Səhər gözlərinizə inanmayasınız. Necə hazırlayıb, necə içəsiz? Ekrandakı ürəyi qızart, profilin üzərindəki sögələr işarəsinə toxun və diqqətlə qulaq as. Bir stəkan qaynar suyun içinə bir çay qaşığı sarı kök, bir çay qaşığı zəncəfil, bir çay qaşığı darçın, bir xörək qaşığı təzə limonun suyunu sıxıb axşam yatmamışdan 2 saat əvvəl bu qarışımı için. Gecə boyu bağırsaqlarınız motor kimi işləməyə başlayacaq. Səhər-səhər tualetə qaçasınız. Bağırsaqlarınız təmizlənəcək. Köp, qaz, spazm tamamilə uzaqlaşacaq. Bu videonu hər kəslə paylaş və məni mütləq takip et ki, sağlamlığının qeydinə qalan, nəzzacın bal oğlanla hər zaman sağlam qalasan.